Mallarını Allah yolunda infak edənlərin sədəqələri 7 sümbül verən bir toxuma bənzərlər ki, sümbüllərin hər birində 100 tum vardır. Allah istədiyi şəxs üçün onu qat-qat artırar. Allahın rəhməti genişdir və hər şeyi bilən. Əsrlər boyu səmavi kitablarda qeyd olunduğu kimi, həm dində, həm elmdə, o cümlədən kvant fizikasında da öz əsasını tapmışdır. Nə qədər versən əvəzində o qədər, hətta daha çox alacaqsan. El arasında buna xeyriyyəçilik deyirlər. Xeyriyyəçilik qandan və candan gələn hisslərdir. Xeyriyyəçi tək maddi deyil, eyni zamanda mənəvi cəhətdən xeyir aşılayandır. Böyük insanlar da bu yolda sona dək addımlayanlardır. Məhz buna görə də tək insan deyil, fauna, floriyada qayğı göstərmək zaman-zaman aşılanır. Hansı yolu seçmək isə öz öhdəliyimizə düşür. Beləliklə, Azərbaycanın ən böyük xeyriyyəçilərindən olan Hacı Zeynalabdin Tağıyev 25 yanvar 1823-cü ildə Bakıda Başmaqçı ailəsində doğulub. Son dərəcə zəhmətkeş olan atası övladlarını da buruqda böyüdür. Zeynalabdinin də başmaqçı olmasını istəsələr də, özü bunu istəmir və bənnalığa həvəs göstərir. 10 yaşı olanda atası Tağı onu bənna yanına şagirdliyə qoyur və artıq 18 yaşında bacarıqlı bənna kimi ad çıxarır. Elə bu ərəfələrdə Bakıda ilk neft dalğası başlayır. İşgüzar gənc Tağıyev həm də cəsarəti ilə seçilir. 1870-ci ildə Tağıyevin artıq kiçik neft zavodu vardı. 1872-ci ildə isə istehsalının həcminə görə Tağıyev şirkətinin əsasını qoydu. Tağıyev neft emalı ilə məşğul olan ilk Azərbaycanlı idi. Bununla da kifayətlənməyən Zeynalabdin bir il sonra iki ortağı ilə Bibi Heybətdə yer götürərək buruq quraraq quyu qazmağa başlayır. 5 il ərzində ağır xərclərə baxmayaraq onlar heç bir uğur qazanmırlar. Şəriklər isə məşəqqətə dözməyib öz paylarını da hacıya satırlar. Hacının yükü isə daha da artır. Hacı qorxmur. Əziyyətlərə dözür, hər çətinlikdən sonra asanlıq gəlir deyib səbr edir. Nəhayət, günlərin birində neft quyularının biri fontan vurur. Beləliklə, Başmaqçı Tağının oğlu Zeynalabdin milyonçu Tağıyevə çevrilir. Daxilən zəngin olan bu insan iqtisadiyyatın başqa sahələrinə də maraq göstərir. Bu isə həm vətənlərinə yeni iş yerlərinin açılmasından qaynaqlanırdı. Böyük balıq sənayesi, dəyirman, toxuculuq fabriki, ticarət mərkəzi kimi obyektlər tikdirib istifadəyə verdi. Eyni zamanda Hacı Bakı şəhərində əvəz olunmaz arxitektur binalar tikdirir. Azərbaycan Tarix Muzeyi, Şirniyyat Fabriki, Toxuculuq Fabriki və Zaqafqaziyada ilk qızlar məktəbi buna ən bariz nümunədir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamı ilə əsaslı şəkildə təmir olunmuş, vaxtilə Hacının ev muzeyi olmuş Milli Azərbaycan Tarix Muzeyinin tərkibində Hacı Zeynalabdin Tağıyevin ev muzeyi də yaradıldı. Azərbaycan Respublikasının birinci vitse-prezidenti xanım Mehriban Əliyevanın göstərişi ilə Mərdəkanda böyük xeyriyyəçinin, o cümlədən Axund Turabın məqbərəsi yenidən quruldu. Hacı Zeynalabdin Tağıyev necə böyük bir şəxsiyyət olub və Azərbaycan üçün böyük işlər görüb. Mən sadəcə bu günləri bu filmdə hörmət etdiyim cənab prezidentimizə öz təşəkkürümü bildirirəm ki, martın 1-i görüşdə məni bir sıravi kılıncı, sıravi bir aktörü dinlədi. Çox səmimi söhbətimiz oldu və mənim orada mənim xahiş yox, təklifimi o qədər insanların arasında və milyonlarla insanlar artıq həmən gün axşamı baxdılar və sözümü yerə salmadı, dəstəklədi və hətta
dedi ki, onun babası da vaxtı gəl Hacı Zeynal Tağıyev kömək edib oxumağına hərbi məktəbdə, Sankt-Peterburqda. Ondan sonra qayıdı və böyük işlər gördü və geometrik progresi deyilən bir şey var. Hacı o qədər işlər görüb ki, həyatda istər istəməz hər bir Azərbaycan Respublikasında indi yaşayan onun xeyrini görüb, istəyir injinerlər olsun, istəyir həkimlər olsun, istəyir digər sahələrdə. Ona görə Allah bugün Hacının, Hacı Zeynal Tağıyev rəhmət eləsin, Allah o dünyasını versin. Cənab Prezidentimizə də uzun ömür və möhkəm can sağlığı. Bəhramın təklifini də mən bəyənirəm. Hacı Zeynal Abdin Tağıyev böyük insan olub, böyük xeyriyyəçi olub, Azərbaycan xalqı qarşısında çox böyük əməyi olan bir şəxsiyyətdir. Və haradasa 20 il bundan əvvəl Pir Həsən ziyarətgahı mənim iştirakımla abadlaşdırılmışdır və Hacı Zeynalabdin Tağıyevin xeyirxah fəaliyyəti bizim ailəmizdə də özünü göstərmişdir. O vaxt mənim babam Əzəliyev ona məktub yazmışdır və xahiş eləmişdir ki, ona pul versin ki, getsin həkim peşəsinə yiyələnsin. Və Hacı Zeynalabdiyev əlbəttə ki, onu tanımırdı, tanıya da bilməzdi. Və tək o məktuba görə ona pul göndərdi. O pulla da Əzəliyev getdi Sankt-Peterburqda hərbi tibbi akademiyasına daxil oldu, həkim oldu. Ondan sonra da onun həyatında yeni dövr başlamışdı. Ona görə minlərlə, bəlkə də 10 minlərlə insana Hacı Zeynalın Tağıyevin köməyi dəyib və mənim prezident kimi addımlarından biri də o idi ki, onun evi əsaslı şəkildə təmir olunsun. Orada tarix muzeyi yerləşir, amma mən o binaya məhz onun evi kimi baxırdım və bunu biz etdik və onun şərəfinə abidənin ucaldılması düzgün qərardır. Bir neçə ildir ki, belə bir fikir çox adamlar tərəfindən irəliyə sürülür, mənim beynimdə də fırlanır ki, bir fond yaratmaq mənim adımla bağlı bir fond. Bu, bir çox ölkələrdə bu var. Nəticə, belə bir fond yaratmaq ki, bu fondun vasitəsilə mədəniyyətə, ədəbiyyata, bəzi başqa bu sahələrə kömək etmək, himayə etmək. Düşündükcə, bir daha mən belə fikirə gəldim ki, yəqin belə bir fond yaratmaq lazımdır. Mən bu yaxın vaxtlarda bu barədə yəqin ki, bir qərar qəbul edəcəm. Onun vasitəsilə də gələcəkdə ola bilər, belə təsirli yardım etmək olar. Heydər Əliyev Fondu. Heydər Əliyev Fondu Azərbaycanın ümummilli lideri Heydər Əliyevin adı ilə bağlıdır. Fond 2004-cü ildə fəaliyyətə başlamış təhsil, mədəniyyət, idman, elm və texnologiya, sosial və digər sahələrdə müxtəlif layihələr həyata keçirir. Ölkənin sosial-iqtisadi inkişafında öz töhfəsini verir. Heydər Əliyev Fondunun prezidenti, Azərbaycanın birinci vitse-prezidenti, UNESCO və SESCO-nun xoşməramlı səfiri, birinci xanım Mehriban Əliyevadır. Fond adını daşıdığı ümummilli lider Heydər Əliyevin vaxtı ilə önəm verdiyi sahələrdə fəaliyyət göstərir. Heydər Əliyev Fondunun həyata keçirdiyi layihələrdə əhalinin səhiyyə problemlərinin aradan qalxmasında iştirak edir. O cümlədən uşaq və körpələr evləri, internat məktəbləri üçün yardımlar göndərir. Heydər Əliyev Fondunun böyüyü Mehriban xanım bu işləri görür və çox xəstələr, çox ehtiyacı olanların ehtiyaclarını ödəyiblər və bu yolda uğurlar arzulayıram və mən ancaq o baxımdan danışa bilərəm ki, sənət baxımından, mənəvi cəhətdən Heydər Əliyev Fondunun çox böyük bir dayaq oldu. Mən hər intervyuda onu deyirəm ki, fond gəldi, cavanlar
həvəsləndi bu sənətə. Bildirək ki, bu sənətin yəni binəsi var, qayıq keşi var. Ona görə o baxımdan yəni bizim mənəvi cəhətdən, əlalxüsus muğam sənəti cəhətdən demək olar ki, bizim axsaqqaldan tutmuş cavanlara qədər onlara bir yaşıl işıq yandı. Həm Azərbaycanda, həm Azərbaycan kənar ölkələrdə. Bugün Azərbaycan mədəniyyəti, Azərbaycan incəsənəti, Azərbaycan muğamı özünün möhtəşəm bir dövrünü yaşayır. Əlbəttə ki, onu belə möhtəşəm edən, onu belə hörmətli edən, onu sevimli edən bizim dövlət başçımız və dövlətimizin birinci xanımı Mehriban xanım Əliyevadır. Mənə sual versələr ki, Azərbaycan xanımı necə olmalıdır? Mən deyərdim ki, Mehriban xanım kim olmalıdır? Onun Heydər Əliyev fondunda hazırladığı gözəl, biri-birindən maraqlı, biri-birindən gözəl, biri-birindən dəyərli, əlbəttə ki, layihələrdir. Heydər Əliyev fondunun layihələrindən danışsaq, əlbəttə ki, çox böyük bir zaman aparar. Amma onu deməliyəm ki, bu fondun yaratdığı layihələr biz muğamsevərlər üçün də əlbəttə ki, çox sevimli, çox bizim üçün şöhrətli, bizim üçün qayğılı, bizə qarşı diqqətli bir layihələr oldu. Belə ki, muğamımızın dünəni var, əlbəttə ki, muğamımızın bugünü var. Muğamımızın sabahı üçün bu layihələr çox böyük işlər gördü. Mən şəxsən elə nəsib olub ki, son 15 il içərisində Heydər Əliyev Fondunun anadan gəlmə ürək qüsurları ilə əlaqədar missiyasında uzun müddətdir ki, fəaliyyət göstərmişəm. Bəlkə 10 minlərcə insanın müayinələri, Azərbaycanda, Bakı xaricində, regionlarda mindən çox Heydər Əliyev Fondunun dəstəyi ilə mindən çox uşağın üzərində anadan gəlmə ürək qüsurundan ötürü açıq ürək əməliyyatlarının tətbiqi kimi şərəfli bir missiyanı Heydər Əliyev Fondu ilə olan əməkdaşlığımızdan ötürü həyata keçirmə imkanı olub. Şəxsən bir həkim kimi, həm bir vətəndaş kimi onu deyə bilərəm ki, o duyğular, o hisslər, o anaların, valideynlərin ən çarəsiz bir vəziyyətində onlara fondun kömək əlini uzatması, Mehriban xanımın şəxsən hər bir uşağın vəziyyəti ilə əlaqədar məlumat alması bu elə bir hissdir ki, yəni o ailələrin, o valideynlərin gözlərində olan hissin, o təşəkkürün, o minnət duyğusunun hər hansı bir şeylə qiymətləndirmək, müqayisə eləmək mümkün deyil. Mən şəxsən o insanların bütün dualarının, bütün xoş arzularının hər zaman Mehriban xanıma və onun düşüncələrinə və əməllərinə gözəl işıq tutacağı inancındayım. Və ayrıca da ən gözəl xüsusiyyətlərindən biri də sadəcə xeyriyyəçilik əməllərini eləməklə deyil, həm də bu əməlləri xanım Mehriban Əliyeva çox gözəl bir şəkildə cəmiyyətə aşılamaq missiyasını gözəl bir şəkildə həyata keçirdi. Heydər Əliyev Fondu deyəndə hamı xeyriyyəçilik yadına düşür. Çünki Heydər Əliyev Fondu bugün Azərbaycanda hər bir sahədə dəstək görür. Həm idman, həm mədəniyyət, həm təhsil, həm də ki, səhiyyə, hər tərəfdə bu Heydər Əliyev Fondun dəstəyimlisidir. Bir idmançı olaraq mən də onu deyə bilərəm ki, Heydər Əliyev Fondu həmişə biz idmançıları diqqət mərkəzində saxlayır. Hətta Heydər Əliyev Fondu təsis elədiyi Beynəlxalq Qızıl Çınar mükafatının laureatı mənəm, idman aləmindən hər iki bir dənə mənəm. Mənə Mehriban xanım sağ olsun, yəni o
Qızıl Çınar mükafatına layiq görüldüm. 2012-ci ildə idmanda göstərdiyim yüksək nailiyyətlərə görə və bugün Heydər Əliyev Fondu hər bir sahədə dəstək olur. İdmançılar Olimpiya oyunlarında, Paralimpiya oyunlarında medal vermiş idmançılar orada Heydər Əliyev Fondun təqaüdünə layiq görülüb, təqaüd alırlar. Sağ olsun, mən də öz adımdan, idmançılar adından minnətdarlığımı bildirmək istəyərdim fonda, onun rəhbərliyinə. Mecenatlıq təmənnasız, qarşılığı gözlənilməyən xidmətdir. Məncə tarixdə iz salan fərdi mecenatlıq isə kamil şəxslərə də məxsusdur ki, və bu hər şeydən öncə vicdan məsələsidir. Azərbaycanda tarixi mahiyyət daşıyan belə mecenatlıq sayəsində neçə yollar, körpülər, suvarma arxları salınmış, binalar tikilmişdir. Xalqımızın ən yaxın tariximizdə Hacı Zeynalabdin Tağıyev kimi şəxsiyyətlərin adlarını xüsusi ehtiram və sevgi ilə xatırlayır. Azərbaycanın mecenatlıq ənənəsi ilə fərq etməyə dəyər və mütləq qeyd etməliyik ki, xeyirxah əməllər yox olub sıradan çıxmır, onlar nəsildən nəsilə ötürüb yaşayır. Xalqımızın məhz bu barədə təfəkkürdən gələn deyimləri var, əl tutmaq əlidən qalıb, yaxud sağ əlin verdiyi sola gərək bilməyə. Müasir devrin heç kimlə müqayisə olunmayan mecenatı Azərbaycan Respublikasının birinci vitse-prezidenti Heydər Əliyev Fondunun sədri Mehriban xanım Əliyevadır. Heydər Əliyev Fondu şəhid, qaşqın və az təminatlı ailələrə yardım edir. Fond hər bir addımında, hər bir fəaliyyətində insanpərvərlik və humanizm ideyalarını rəhbər tutur, qayğı və yardıma ehtiyac olan insanlara daim yardım etməyə çalışıb. Təsadüfi deyil ki, bugün bizə üst tutan insanlar Heydər Əliyev Fondunu son ümid yeri kimi qiymətləndirirlər və biz bu ümidi daim hər zaman doğrultmağa çalışmışıq. Film Azərbaycan Respublikasının Prezidenti yanında Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə 2019-cu ildə çəkilmişdir.